Allà in falda. Voilà. Sen, Allah. Allà in falda. Ah, bella. Altdan, yandan zərbələr vur əllərinə. Vuram vur Tamirla. Apa, çatdın zərbəni. Sol ayaqlı yaxşı işlətkinlə Tamirla. Ax elə. Sol ayağını qaldırma başını vur rəqibin başına. Apa, əllə səhvdən. Sol ayağında işləsin. Çalış, əllərdən sonra iki dənə zərbə vur ayaq. Sağ sol, ya da sol sağ. Əllərdən sonra. Ay, sol. Ayağı qaldırma. Zərbə vuranda tabanı çıxart. Ayağı qaldırma görə. Mən sənin dünən başı salmışam. Sən çalış, dünən dediklərimi elə günə. Seriyada 6-7 zərbən olsun Tamirla. Hücuma keçəndə 6-7 zərbə. Hopa, davam elə, davam elə. Hopa, indi gəlsin qarşıla üstü. Üstə gələcək qarşıla onun zərbələrindən.